ağlama, anam ağlama. Gözlerine kurban anam. Ağlama anam, ağlama. Sensiz yaşasam da bu hayatta, her günüm keçse de sensiz hayatta, şehitler ölmezdir. Ağlama anam, gözyaşına kurbanam anam. Başını tik tut şehit anası. Sana ağlamak yaraşmaz ana. Çünkü sen anarın anasısan. Ağlamak yaraşmaz sana anam. Ağlama anam, ağlama. Sana kurban anam, ağlama. Tarix boyu bu torpaqlar vətəni öz canlarından çox sevən, vətəni özlərinə ana bilən igidlərin qanı ilə yoğrulub. 44 günlük böyük vətən müharibəsində biz buna bir daha şahid olduq. Həmin igidlərin bir amalı var idi, düşmən üzərində qələbə çalmaq. Həm də bu igidlərin çoxsu kasıb, imkansız, daxmadan çıxan igidlər idi. Belə oğullardan biri də arzuları özündən böyük olan Mehdiyev Anar İlham oğludur. Anarın 19 yaşı dekabrın 12-sində tamam olacaqdı. 7 ayda hərbi xidmətdə olan Anar sonuncu dəfə oktyabrın 13-ündə ailəsi ilə danışıb. Oktyabrın 16-sında isə Füzuli uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olur. Oktyabrın 18-sində doğulduğu Şabran rayonunda torpağa tapşırılır. Anarın ən böyük arzusu polis olaraq vətənə xidmət etməyi idi. O, polis ola bilmədi, ancaq vətənə xidməti artıqlaması ilə ödədi və dastana çevrildi. Boynu bükük, ürəkləri yaralı olan valideynləri deyir ki, Anar elə uşaqlıqdan vətəninə bağlı bir oğul idi. O, hətta hərbi xidmətə getdiyi üçün sevinirmiş. Atası İlham Mehdiyev deyir ki, sevinirəm ki, balamla birgə şəhid olan oğullarımızın qanı yerdə qalmadı və biz Qarabağımıza qovuşduq. Ömrümüz boyu kasıb, şəraitsiz bu evdə yaşamışıq, ancaq dövlətdən heç bir narazılığımız yoxdur və heç nə də tələb eləmirik. Şəhidimizin anası təkcə özünü yox, bütün şəhid analarını düşünür. Ürəyimiz parçalansa da başımızı dik tutmalıyıq, axı biz şəhid anasıyıq, deyir. Belə qürurlu, mərd olduğunuz üçün, İgidlər yetişdirdiyiniz üçün biz də sizin qarşınızda baş əyirik. Övladınız bizim üçün, vətən üçün şəhid oldu. Biz də xalq olaraq daima onun adını yaşadacağıq. Ümid edirik tezliklə, layiq olduğunuz hər şey dövlət tərəfindən təmin ediləcək. Yəni şükür, şükür olsun ki, bizim torpaqlar alındı, alındı və biz məğlub olmadıq. Belə götürəndə yəni vəziyyətimiz pis olsa da hökumətdən razıyıq. Bəzi işlərə görə onlar da bizə qarşı qayğı göstərirlər. Və düzdür, bizim vəziyyətimiz çox yaxşı deyil. Yaşayış yerimiz pis vəziyyətdədir, azınacaqlı, yəni uşaq buradan belə evdən gedir, dəst gəldiyə. Niyə? Yəni, vətənimə sağ olsun. Yəni, bizə bilir ki, bizim hökumət bizim kimi şəhətlərə, şəhət atasına, anasına qiymət verər, şəraitlə bağlı bizi nəzərə alarlar. Yəni, biz onu deyirik ki, tapırıq ki, böyük bir təsəlli ki, Azərbaycanımız boş yerə şəhət vermədi, Azərbaycan əskərləri düşmən qarşısında aciz qalmadı. O cümlədə mənim oğlum Anar kimi əskərlərimiz də vətən yolunda şəhid oldular. Onun böyük qardaşı da o Ələfədə döyüşlərdə idi. O da elə Ağdamda döyüşürdü. Səngərdən çıxıb qardaşına görə onu 4 günlüyə evə icazə verdi. İcazə olunur ki, get, gələrsən. Qadaş da gəldi, 4 gün, 5 gün burada iştirak etdi. Yenə də qayıtdı əsgərliyin xidmətində. Davam etdirir. Biz yenə də hələ şəhidin xatirələri bu evdə çoxdur. 18 yaşında əsgər şəhidi balamız. Onun xatirələri var. Onun
İstedikleri arzusu neydi onun geleceği? Arzusu polis olmak istiyordu. O dedi ki, dedim gelin meseleyimi ben başa vuruyorum. Geleceği de polis, böyle polis olmak istiyorum. Yani ki serjantlara çok meyilliydi. Yani ki gelin 3-4 ay dedi bir okuyayım. Polis diye. Ondan sonra da işleyeyim hükümetsin. Yani ki hükümetin adamı olmak istiyordu. Öz halkına bakmak istiyordu. Oldu. Sizin anasız da buyurun. İç içerimi. Ağlama. Ne diyorum? Yüreği dağlı anlayan mı? Gözü yaşlı anlayan mı? Her gün gözleri yolda. Yüreği kubağlı anlayan mı? Şehitler ölmez değil, ölmez. Şehitler yükseklere ucalır her an. Bütün şehit anaların kabağında başlayıram. Özü de özümün kabağında. Öz oğlumun kabağında. Ona göre ki, hiç bilmemişim ki, ben belen kimi canı olmuşam, belen kimi oğul büyütmüşam. Öz verdiğim terbiyeden de razıyam. Ona göre ki, belen kimi bir mert oğlum olup, cesur gururlu. Ermeni kabağından kaçmayıp. Yani yine de gurur duyuram ki anar benim oğlumdu. Ben onunla fahr ediyorum. Vatan sağ olsun. Analar sağ olsun. Bütün şehitler analar size sabır diliyorum. Allah'tan sabır diliyorum. Allah size şehitlerimiz. Beni gayri rahmet eylesin. Güne gün olsun cennette yaşayacağız. Ancak balı da kabırdı. Bana da bunu çekmek olmur kıyamete ki. Evde hatırlar çoktu. Resulullah gösteren. Yazmıştı. Yani ki evvelceden bu uşağda vətənbərfər, bütün vətənpərvər kinolarına baxırdı. Tüm müharibə kinolarına baxırdı. Ona deyirdim, Anar, sən qorxursansa səni əskərliyə göndərməyim, hə? Deyirdi, yox, mən qız deyiləm ki sənin üçün, sən məni saxlayırsan. Amma necə mən də hələ vətən yolunda ölmək deyir, ölmək. Qalmaqdır qalmaq, irəli. Gedəcəyik, əskər çəkəcəyik daha, ana. Nə tərsən? Salamatçılıqdır. Bir dəfə bu uşağımın ağzından eşitmədim ki, ana, məni gəl qutard, pisəm, demədi. Dedi, ölərəm, geri dönmərəm. Yaxşıyam, ana, yaxşıyam. Döyüşdən qorxmadı. Dedi, əgər döyüş olsaydı, gedirdən mən damı kimi, komandir əgər əmri versə, mən komandirin əmrinə tabiyyəm. Şehid anası kimi, əvvəlki kəsib anarımı istəyirəm. Əgərsə, kəsib anarımı qaytarmaq istəsəm, mənə nə var? Nə dövlət, nə villa, nə ev, heç nə lazım deyil. Ancaq balamı istəyirəm. İndi madam ki, belə olub, hökumətdən bircə xahişim var. Mənim uşağımı nəzərə alsınlar. Belən ki, heç bir şəraitdə, belən ki, heç bir kəsib evdən çıxıb. Xahiş edirəm, bizi ilə maraqlansınlar. Ancaq heç nə tələbim yoxdur. Özləri nə istəyər, hökumət onu da bilər. Allah prezidentimizə də can sağı versin. Amin. Onun xanımı Mehriban Əliyevə də günə gün olsun bu müharibə bitdi. Yenə də bu virus da qurtarsın. Əvvəlki həyat başlasın. Yenə toy düğünlü olsun. Qoy hər qapıdan toy düğün gəlsin. Qoy xoşbəxtlik baş versin. Bütün onu da sevinirəm ki, bizim uşaqlarımızın, Anarın, İlkinin, Babəkin, Aynurun və qeyri. O birini çəkmədiyim şəhidlərimizi də deyirəm, çək adlarını ki, bilmirəm. Onların da qanı yerdə qalmadı. Bütün torpaqlarımız hamısı alındı. Erməniyə dağ çəkdik.